Əməkdar artist Aybəniz Haşımovanın blogger qızı Aynişan Quliyeva izləyicisini polisə şikayət edib. Buna səbəb sosial şəbəkə istifadəçisinin ona təhqir yazması olub. Aynişan bildirib ki, son günlər Instagram səhifəsində ona çox sayda negativ mesajlar yazılır. 10 gündür səhifəmdə çox sayda negativ mesaj və şərhlər görürəm. Onlardan birini seçdim və ərizə yazıb polisə şikayət etdim. Şəxsən tanış olmaq dərdini bilmək istəyirəm. 5 il öncə də belə bir hadisə yaşanmışdı. Polis həmin şəxsi tapıb gətirmişdi. Görüş nəticəsində ağlayaraq fanatımız olduğunu dedi. Hətta hicablı dindar bir qadın idi. Bu, tanımadığı insana ləkə yaxa bilər. Başa düşürəm, bu aralar biraz daha aktivəm, amma bunun sizi niyə narahat etdiyinin dərinliyinə kimi bilmək istəyirəm.